Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Zeng etti, sesini işidəndə telefonu bağladım. Ondan çektiğimi çekmişim. Neçə dəfə yığdı, gördüm insan pis vəziyyətdədir. Bacardığım qədər təraniyə əl tutdum. Balasına xatir bunu etdim. Axşam az xəbər verir ki, bu sözləri müğənni Kərim Abbasov hazırda həbsdə olan prodüser keçmiş həyat yoldaşı Təranə Səmədovadan danışıb. İfaçı bildirib ki, Təranə həbs edilməzdən əvvəl ona da zəng vurub. O, jurnalistin 1500 manat maddi yardım etmişsən sualına belə cavab verib. Danışmayaq, bizim aramızda baş verib. Düzdür, keçmişdə qalan keçmişdə qalıb. Yaram mənimdir. Özünə görə yox, balalarına xətir əl tutdum. O, həbsdən çıxana qədər də balalarına maddi və mənəvi əl tutmağa hazıram. Allah qapısını açsın. Keçmişdə olanı keçmişdə saxlayıram. Ürəyim onun balalarına yanır, özünə yox. İnsan ağılsızlıq etdi. Təranənin mənə çəkdirdiyini danışsam, ağlayarsınız. Ona halallıq verməyim mümkün deyil. Qeyd edək ki, Kərim və Təranə ailəli olub və qalmaqallı şəkildə ayrılıb.